yaşayır insan, yoksa yaşamak için sevir? Aslında her ikisi için netice inidir. Bəzən sevirik ki yaşayaq, bəzən isə yaşayırıq ki sevək. Bax, bugünkü şərqilərdə sevgidən doğan nəğmələri sizə təqdim edəcəyik. Başlayaq ilk nəğmədən. İlk nəğmə, məncə bir çox bizi izleyen tamaşaçıların sevimli nəğmələrindən biridir söhbət. Bir xumar baxışla adım anından gelir. Musiqisi Ramiz Meşkiyə, sözləri isə Fikret Qocaya aid olan bir nəğmə. Demək, günlərin bir günü Ramiz Meşkiyə və Fikret Qoca görüşürlər və Fikret Qoca Ramiz Meşkiyə bir şeir təqdim edir. Və həmin şeir üzərində bir musiqi yazmağa cəhd göstərən Ramiz Mirişli nədənsə həmin gün alınmır bir mahnı yazmaq, yaratmaq. Növbəti günü isə Ramiz Mirişli yeni bir melodiya ilə gəlir Fikret Qocanın yanına və Fikret Qoca həmin gözəl melodiyaya bir şeir yazır və beləliklə nəğmə yaranır. Bu nəğmənin ilk ifaçısı Ramiz Mirişli'nin bir çox nəğmələrinin ilk ifaçısı olmuş Şövkət xanım Ələkbərov olur. Ardınca isə Flora Kərimova da istirada orkestrin müşahidə ilə bu mahnını ifa edir. Sonra İlhamə Quliyeva da bu nəğməyə müraciət edənlər arasındadır. İlk kişi ifaçısı bir xumar baxışla adlı mahnının Hüseyin Ağa Hadiyev olur. Dalımızı ansambli müşahidə ilə. Vakif Mustafa Zadə də, dahi cazmenimiz də onu instrumental formada ifa edib. Elmira Rəhimova da bir xanım ifaçımızı vurgulamaq istərdim. İndi isə biz verilişimizin əvvəlində bu gözəl nəğmə İlhamə Quliyevanın ifasında qulaq asırıq. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Üfüqlər tutulsa gülərsən göy gülər. Qəzəblə qışqırsan buldudlar sökülər. Bir xumar baxışla səadət bağışla. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Bir xumar başla sadət bağışla. Yenə gəldin sən baxıb gördün. Gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr.